Azərqold Qapalı Təmirdar Cəmiyyətinin dəstəyi ilə alpinist İsrafil Aşurlu və Qazi Poladrızayev Elbrus zirvəsini fəth ediblər. Yeni Şahaz xəbər verir ki, Azərqold Qapalı Səhmdar Cəmiyyəti və Azərbaycan Alpinizm Federasiyasının dəstəyi ilə tanınmış azərbaycanlı alpinist İsrafil Aşurlu və vətən müharibəsi iştirakçısı Cəbrayıl və Qubadlı rayonlarının işğaldan azad olunması uğrunda gedən döyüşlərdə hər iki ayağını itirmiş Poladrızayev Avropanın ən yüksək zirvəsi olan Elbrusa yürüş ediblər. Xüsusən apılan qaziləri, şəhidlər, vətən ictimai birin sədri Bəhruz Məmmədzadə. Bugün bura yığışmaqda məqsədimiz ondan ibarət ki, döyüş yoldaşımız iki qıçını dizdən itirən qazi qardaşımız Polad Rızayev 20 gün təxminən bundan qabaq Heydər Əliyev zirvəsini fəth etdikdən sonra protez ayaqlarla bu günlər artıq Elbrus zirvəsinə, 6000-ə yaxın yüksəkliyi olan Elbrus zirvəsinə fəth elədi. Bugün ölkəyə dönür, biz onu döyüş yoldaşları olaraq qarşılamağa gəlmişik. Mən hesab edirəm ki, bu bizim ölkəmiz üçün tarixi bir hadisədir. Cavanlarımız üçün, gənclərimiz üçün, hətta sağlamlığı yerində olan insanlarımızın bir nümunədir. İnşallah ki, onu gözləyirik, sevinclə, bura döyüş yoldaşları. Gözləyək gəlsin inşallah. Çətin dağ şəraitində hündürlüyü fəth edən İsrafil Aşırlı və Polad Rızayev zirvədə Azərbaycan Respublikasının dövlət bayrağı və Azərqold Qapalı Səhmdar Cəmiyyətinin korporativ bayrağını dalğalandırıblar.